Deməli, bizim Əlamlak izləyiciləri biz Masazırın ən gözəl yerindən biri. Yəni hamının axtardığı Anar müəllim. Nəmişli olmasın. Hardadır o? Burdadır. Bəli, Cavid müəllimdə. Bax burdadır, o burdadır. 3 otaq ev, qupcalı, sot yarım içində, dəmir barmaqlıqları, qiymət 65 min manat. Siz təsəvvür götürsünüz, hörmətli müştərilər. Bir otaq ev şəhərdə neçədir? Anar müəllim 200 mindir. Gəl bura. Deməli bir otaq ev 200 min manatdır. Amma biz onu satırıq burada Masazırda 65 min. Qupcalı, işığı, qazı, suyu bir yaşa. Anam mənim keç zəhmət olma içəridəki o çotura çək. Bax görürsüz evin səliqəsini. Sözün əsl mənasında bu ev tikan adam həqiqətən çox bu səliqə diqqət edir. Yəni gəlib o 65 min manatı verirsiniz, yaşayırsınız. 5 dənə yoxsa qiyməti deyirəm ha, bəri başdan deyirəm ki, baxmaya istəməyən baxmasın. Onun öz şəxsi işidir. Çək ana sənətkar onu çək. Bax. Əla. Sol tərəfdə nədir burada? Sol tərəfdə mətbəx. Mətbəx mebeli yoxdur. Mətbəx mebeli yoxdur. Deməli sağ tərəfdə qonaq otağıdır. Qəşəng. O da həyətə baxır, yola baxır. Gözəl. Gəl buranı çəkək. Gözəl. Gözəl. Üç otaq evi 65 minə Masazırda. Sənəd Qupça. Qupça. Pəncərələrimizin hamısının qarşısı açıqdır. Pəncərə çox işıqlı idi. Qonaq otağımız çox genişdir, çox böyükdür, yüksək səviyyəli bir evdir. Qoy bir də məlumat verim ki, bundan həyəti böyük də var 2000 bahasına, yəni 67 minə. Əgər kiməsə bu həyəti azlıq eləsə, bu evin arxa tərəfində də bundan həyəti böyük, ev özü də böyük 67 minə də var. İndi hər halda yəni ki, ev sahibi də şirin eləyər də, yəni qiymətində bir endirim eləyər, siz onu alarsınız inşallah. Nəysə, gəldik videonun sonuna, siz o ki bizim sonumuza gəlmə olmasın. Amin. İnşallah zəng eləyərsiniz, nömrəmiz orada o var. Belə də deyirəm 050 388 27 47 zəng eləyin. Biz axşam saat yatana qədər sizin xidmətinizdəyik. Sağ olun, çox sağ olun.